Ötən ay Toyota markalı avtomobiliyle qəzaya düşen ve maşınına ciddi ziyan dəyən Aşıq Namiq xərci özü ödəməli olub. O, karşı tərəfi bağışlayıb. Şuşa TV xəbər verir ki, bunu Yenicək Aza açıqlamasında sənətçinin özü bildirib. O, karşı tərəfi bağışlamasının səbəbini qəza törədən şəxsin qazi olması ilə əlaqələndirib. Maşını özüm düzəltdirdim. 6500 manat xərç çəkməli oldum. Sığorta idarəsindən bildirdilər ki, bir məhkəməyə pulunu al. Səbəbi də belə izah etdilər ki, onun sığortası olmadığı üçün pul verə bilmərik, uzaqbaşı 1000 manat verə bilərik. Həmin adam qazi idi, mən də durub qazini məhkəməyə verəsi deyildim ki, özüm nə qədər xərc lazım idisə, çəkdim və avtomobilimi düzəltdirdim. Qazini də bağışladım. O da mənə zəng edərək dedi ki, ayda müəyyən qədər pul ödəyə bilərəm. Cavab verdim ki, lazım deyil, o pulu sənə bağışladım.